Müdafiə Nazirinin təsdiq etdiyi 2021-ci il üçün döyüş hazırlığı planına əsasən Azərbaycan ordusunun silahlanmasında olan müxtəlif təyinatlı pilotsuz uçuş aparatlarının heyətləri təlim məşq uçuşları yerinə yetirirlər. PUA heyətləri şərti düşmənin müdafiəsinin dərinliyindəki hədəfləri vaxtında və dəqiq aşkar edərək qarşıya qoyulan tapşırıqları icra edir. Müxtəlif hündürlüklərdə kəşfiyyat apararaq əldə edilən məlumatları idarə etmə məntiqəsinə ötürürlər. Tapşırıqların icrası zamanı ərazinin optik və radioelektron kəşfiyyatının aparılması üçün nəzərdə tutulan xüsusi PUA-lardan istifadə olunur. PUA heyətləri şərti düşmənin mövqelərinin, o cümlədən müdafiəsinin dərinliyindəki hədəflərin aşkarlanması, məhv edilməsi və müvafiq məlumatların artilleriya bölmələrinin atəş idarə etməsi məntəqəsinə göndərilməsi üzrə tapşırıqları da icra edirlər.